Azərbaycan Reanimatoloqlar və Anesteziyoloqlar Cəmiyyətinin 1-ci Milli Konqresi öz işinə başlayıb. 2-3 dekabr 2023-cü il tarixində baş tutacaq Konqresin əsas məqsədi ölkəmizdə anesteziyologiya və reanimasiyanın inkişafına dəstək olmaq, anesteziyoloqlar və reanimatoloqlar arasında peşəkar əlaqələrin və humanitar kontaktların möhkəmləndirilməsinə nail olmaqdır. Açılış mərasimində çıxış edən Səhiyyə Nazirinin müavini Nadir Zeynalov Azərbaycanda anesteziyologiya və reanimatologiyanın bir elm sahəsi kimi tibbi texnologiyaların və innovasiyaların hesabına son 10 il ərzində böyük reyləş əldə etdiyini xüsusi vurğulayıb. Anesteziyoloqlar və reanimatoloqlar, onlar ön planda yox, bəzi vaxt arxada necəsə qalırlar. Çünki biz reanimatoloq olaraq bağlı qapıların arxasında işləyirik və bizim işimizi o qədər də bilmirə, o qədər də görmürlər. Amma bugün bizim şansımızdır ki, biz bir yerdə yığışaq və fikir mübadiləsi aparaq, bir-birimizlə daha yaxın tanış olaq. Və mən orada da dedim ki, mən sizi hamınızı bu iki gün ərzində açıq fikirli yenilikləri qəbul etmək çağırıram. Çünki yeniliklər bu tək yeni texnologiyada deyil. Yeniliklər o yenilikləri qəbul etməkdir, innovasiya bu deməkdir. Və mən məncə bunun üçün çox əvəz olunmaz bir platforma olub. Dünya reanimatoloq və anesteziyoloqların peşəkar konsolidasiyasını hədəfləyən Konqresdə müxtəlif ölkələrdən 26 xarici spikerin çıxışı nəzərdə tutulub. Tədbirdə eyni zamanda Azərbaycan Reanimatoloqlar və Anesteziyoloqlar Cəmiyyətinin Ümumdünya Reanimatoloqlar və Anesteziyoloqlar Cəmiyyətinin üzvü seçildiyi barədə məlumat verilib. Anestezi bilimi geniş bir bilim. Həm yoğun bakım, həm ağrı, həm də perioperativ, intraoperativ bir çox konular şu anda irdeleniyor. Özellikle yoğun bakım konusunda çok etkin Türkiye'den ve yurt dışından özellikle Rusya'dan da bilim adamları katılıyor. Yine ağrı konusunda özellikle kronik ağrı konusunda çok etkin bilim adamları şu anda burada. Elbette anestezilerin esas yerlerinden bir tanesi ameliyathaneler. Ameliyathane konuları da gündeme gelecek. Ben de burada düşük akım anestezi konusunu konuşacağım. Yarın kongremde çünkü biliyorsunuz artık bizim kullandığımız inhalasyon ajanları yani anestezik gazlar çevreye ciddi zararlı etkileri var. Bu zararlı etkilerin azaltılma konusunda ben de yarın konferansta bilgi vereceğim. It's also an honor to be part of this congress. It is the first international congress of the Azerbaijan Society of Anesthesiology and Critical Care. And it is so important that we have meetings like this because it allows us to get together to share ideas and to provide better care for patients. Konqres çərçivəsində çıxışçılar reanimatologiyanın və anesteziyologiyanın müasir müalicə metodları, alqologiyanın müalicədə tətbiqi mövzusunda maraqlı müzakirələr aparıblar. Şahin Qasımova, Bəxtiyar Nəsirli, SV Xəbər. Disk yırtığının əlamətlərinə bel və ayaq ağrıları, ayaqlarda uyuşma, yerməkdə çətinlik kimi şikayətlər daxildir və xəstələr bu əlamətlərlə adətən mütəxəssisə müraciət edirlər. Simptomlar xəstəliyin mexanizmindən asılı olaraq fərqli ola bilər. Tez-tez beldə məcburi hərəkət nəticəsində onurğanın arxasında və qığırdaq quruluşunun qarşısında olan birləşdirici toxuma yırtılır. Birinci mərhələdə xəstə yalnız bel ağrısı hiss edir. Bir müddət sonra qopmuş bağdan çıxan qığırdaq toxuması sinirlərin yerləşdiyi kanala daşa Qaraq sinirlərin sıxılması nəticəsində ağrılar ayaqlarda da hiss olunur. Mütəxəssis bildirir ki, beldə yaranan yırtıq daxili orqanları sıradan çıxmasına, normal funksiyasını yerinə yetirməsinə mane olur. Bu zaman boyun hissədə yırtıq və protruziyalar zamanı qollarımıza gələn sinirlərdə bir sıxılma müşahidə olunur ki, bu zamanda pasientlər ən çox boyunda ağrılardan, kürəkdə ağrılardan, çiyində və boyundan tutan ağrıların qola vurmasından şikayətlənirlər. Bu zaman bəzən ağrılar o qədər şiddətli olur ki, hətta pasientlər pasienti gecə yuxudan belə oyadır. Ağrılarla yanaşı sinir sıxılması olduğu üçün, yəni sinir zədələnməsi olduğu üçün keymələr də müşahidə olunur ki, çox vaxt pasientlər qol nahiyəsində, əllərdə, barmaqlarda, yəni zədələnən sinirin, köhcüyün hansının zədələnməsindən asılı olaraq bir çox əlamətlərin meydana çıxmasını
nan şikayet edirlər. Həkimin sözlərinə görə bel yırtığından əziyyət çəkən xəstələrin əksəriyyətində sanki ayaqlarının arxasından çəkillərmiş kimi hallar yaşanır. Bu kimi hallar ilk vaxtlarda yüngül görsənsə də zamanla xəstəlik irəliləyir və daha ciddi xəstəliklərin meydana gəlməsinə səbəb olur. Qırıca dediyimizdə, yəni disk patologiyası yırtıq böyüdükcə siniri sıxır və öz-özünə keçməyən yeriş və hərəkət vaxtı şiddətli ağrılarla özünü göstərir. Ümumiyyətlə, bütün dünyada bu xəstəliyin müalicəsində fizioterapiya, reabilitasiya qızıl standart kimi birinci yerdədir. İnteqrativ tibb üsulları ilə müalicələr arasında fizioterapiya, reabilitasiya ilə yanaşı, orqanizmdə detoks drenaj terapiyası, yəni orqanizmdə bu asidoz yaradan qidalarla mübarizə məqsədi ilə, yəni asidozun qarşısının alınması məqsədi ilə drenaj detoksikasiya, orqanizmi toksinlərdən təmizləmək üçün orqanla, biotənzimləyici preparatlarla orqanizmin pozulmuş biotarazlığını bərpa etmək, əmələ gələn əzələ gərginliyi, sinir ağrılarını götürmək məqsədi ilə akupunktur, yəni iynə batırma terapiyası və təbii tərkibli preparatların bel və ağrı nöqtələrinə inyeksiyası ən çox istifadə etdiyimiz üsullar arasındadır. Nəzərinizə çatdıraq ki, disk yırtığının qarşısını almaq üçün ilk növbədə kökəlməkdən çəkinmək lazımdır. Çünki artıq çəki bel fəqərələrinə təzyiqi artıraraq disk yırtığı riskini xeyli artırır. Digər səbəb isə oturaq həyat tərzidir. Müntəzəm olaraq idman edən insanlarda, xüsusən də bel və qarın əzələləri inkişaf etmiş insanlarda disk yırtığı daha az rast gəlinir. Çünki bədənimizin yükünü təkcə onurğa daşımır. Qarın əzələlərinin və onurğa boyunca olan əzələlərin bütün arxa və beldəki funksiyası da böyük əhəmiyyət kəsb edir. Müntəzəm məşq etməmək kimi vəziyyətlərdə əzəllər kifayət qədər güclənmədiyi üçün əzəllərin daşımalı olduğu bədən çəkisi onurğaya və dolayısıyla disklərə təzyiq göstərərək yırtıqlara səbəb ola bilər. Disk yırtığından qorunmaq üçün gündəlik həyatda da onurğa fiziologiyasına uyğun hərəkət etmək lazımdır. Məsələn, yerdən yük qaldırarkən dizləri bükülmüş vəziyyətdə çönbəlmək lazımdır. Uşaqlıqdan başlayaraq disk yırtığına səbəb olan oxşar risk faktorlarını tamamilə aradan qaldırmaq üçün yükü necə qaldırmaq, yerdən bir şeyi necə götürmək və yataqdan necə qalxmaq barədə təlimlər verilməlidir. Bundan əlavə, uşaqlarımıza kiçik yaşlarından müntəzəm bel idmanı proqramları etmə vərdişini aşılamaq, sonrakı yaşlarda disk yırtığının qarşısını almaq üçün təsirli bir vasitə ola bilər. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Cütlüklər arasında münasibətlərin qısa davam etməsi hər iki tərəfin sağlam psixologiyada ola bilməməsindən irəli gəlir. Bunu STV xəbər açıqlamasında psixoloq Rəna Rəhimli bildirib. Onun sözlərinə görə qarşı tərəf münasibətə başlamamışdan öncə özünü fərdi şəkildə inkişaf etdirməlidir. Sağlam psixologiya isə hər fərdin öz xüsusiyyətlərini tanımasıdır. Qeyd edək ki, dünya ölkələrində ailələrlə məşğul olan psixoloqlar fəaliyyət göstərir. Həmin psixoloqlar cütlüklərin evlənməsindən öncə həmin ailələri müşahidə edirlər. Psixoloq cütlük hər birinin xüsusiyyətlərini təyin edir və gələcəkdə yarana biləcək problemlərə, hadisələrə onları hazırlayır. Sağlam psixologiyada olmaq o demək deyil ki, yəni, hər hansısa bir xəstəliyi var və yaxud da psixoloji pozuntusu var. Sağlam psixologiyada olmaq o deməkdir ki, bir insan özünü tanıyır, nə istədiyini bilir, özünü yetişkin fərd olaraq yetişdiribdir. Həmçinin qarşı tərəfin psixologiyasını da bilir, anlayır, analiz edə bilir. Yəni belə bir söz var. Doğru insanı tapmaq istəyiriksə ilk öncə özümüz doğru insan olmalıyıq. Ona görə də bir münasibətə başlamadan əvvəl gərək biri özünü yetişdirsin tam formadakı mən necə biriyəm. Mənfi xarakterlərimiz varsa bu tərəflərimizi analiz edib bu tərəflərimizi şəfalandıra bilərik. Həmçinin də sağlam münasibətlərdə doğru ünsiyyət, həmçinin empatiya qabiliyyəti olmalıdır ki, empatiya qabiliyyətdəki qarşı tərəfin duyğularını, düşüncələrini anlaya bilmək. Əgər tərəflərdən biri tərəflərin birində empatiya zəifdirsə, bu zaman uğurlu münasibət olmur və qısa müddətli davam edir. Psixoloqun sözlərinə görə qısa müddətli münasibətlərdə mənfi nüanslar araşdırılıb, onları aradan qaldırmaq lazımdır. Bununla yanaşı eqoizm, gizlətmək, yalan, qısqanclıq, məsuliyyətsizlik münasibətlərə zərər verən əsas vərdişlərdən biridir. Mütəxəssis onu da bildirir ki, qısqanclıq qarşı tərəflərdən birində varsa, mütləq şəkildə analiz edilib, anlayışlı davranmaq lazımdır.
bir insanı 2 il, 3 il tanıya bilərsən, amma evlənəndən sonra və yaxud da ki, nişanlılıq dönəmində tam fərqli insan ola bilər. Elə insanlar da var ki, 6 ay ünsiyyət qururlar, bir-birlərini tanıyırlar, sonra evlənirlər və xoşbəxt münasibətlər olur. Yəni burada kəmiyyət önəmli deyil, bir növ keyfiyyət önəmlidir ki, həmin insanı nə dərəcədə tanıyır. Əslində nişanlılıqdan və evlilikdən əvvəl insanlar öz xarakterlərini bir-birinə göstərirlər. Sadəcə münasibətin başlarında bizim görmək istədiklərimizi görə bilir və bir növ gözümüzə pərdə bürünür. Amma bir müddət keçəndən sonra 6 ay, 1 il müddətində artıq gözümüzdəki pərdə qalxır. Yəni bir növ hormonlarımız aşağı düşəndən sonra daha düzgün analiz edə bilirik. Çünki misal üçün əgər bir insanda qısqanclıq varsa, bu qısqanclıq nişanlananda və yaxud evlənəndən sonra dəyişmir. Əgər bir insan, məsələn bir bəy deyək və bir xanım deyək, qısqanclığı varsa, bu onsuz da sevgililik dönəmində ya da ki nişanlılıq dönəmində özünü göstərə bilər. Məsələn evdən çıxmağa icazə verməyə bilər, işləməyə icazə verməyə bilər. Hər dəfə kontrol altında tuta bilər, hara getdin, hardan gəldin. Artıq belə bir nüanslar varsa, qarşı tərəf onu analiz etməli və anlamalıdır ki, ha bunda qısqanclıq var. Nişanlananda daha da arta bilər, evlənəndə daha çox üstünə qoya bilər. Yəni ona görə burada əslində baxış bucağımız olduğumuz münasibət o zaman müddətində keyfiyyətli analiz edə bilməkdir öz münasibətimizi. Qeyd edək ki, bir münasibətdə daim əhəmiyyətli olan duyğu və güvəndir. İnsanlar bir-birlərinə güvənə bildikləri müddətcə birlikdə və xoşbəxt ola bilərlər. Əgər münasibətdə nə isə gizləyən bir tərəf olacaqsa, bu münasibəti sarsıdacaq. Xüsusilə kişilər xanımların bir şeyləri gizlətdiklərini düşünərək münasibətlərinin sona çatmasını düşünürlər. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Əl və ayaqlarda uyuşma qadınlarda daha çox rast gəlinir. Bunu STV Xəbər açıqlamasına terapevt Zakir Quliyev deyib. Həkimin sözlərinə görə buna səbəb olacaq amillər sırasında stres faktoru, psixoloji pozuntu, gərginlik və yuxudur. Mütəxəssislər bildirirlər ki, xəstəlik əksərən genetik olur. Bununla yanaşı xəstəliyə səbəb olacaq digər xəstəliklər də var. Eyni zamanda qəbul olunan bəzi dərmanlar hamiləlik zamanı bu vəziyyətə təkan da verir. Bir çox xəstəlik patoloji vəziyyətlər əldə ayaqda uyuşmaya gətirib çıxarda bilər. Bunların başında da şəkərli diabet gəlir. Xüsusən də şəkərli diabet xəstələrində əl və ayaqda uyuşma şikayətləri ola bilər. Xüsusən bu xəstələrin vurğuladığı bir şey var. Elə bir ayağımın, əllərimin üstündə qarışqa gəzir. Qarışqa gəzmə hissiyatı bu xəstələr çox spesifikdir və xüsusən bu xəstələrə şəkərli diabeti kontrol altında olmayan xəstələr qruplarıdır. Bundan başqa hər hansı bir sinir, nevroloji patologiya olan xəstələrdə, xüsusən də sinirlərdə karpal tünel sindrom dediyimiz sindrom var ki, sinirlərin sümükən arasında sıxışması sindromu, yəni bunlarda müraciət ola bilər və yaxud da D vitamin çatışmazlığı, B12 vitamin çatışmazlığı da bunların ən böyük səbəblərindən biridir. Bir də gənc xanımlarda ən çox gördüyüm səbəblərdən biri də dəmir defisiti anemiya. Əl və ayaqda uyuşmanın birbaşa səbəblərindəndir. Və qalxında bənzər xəstəliklərdə əlbəttə ki, burada göz ardı edilməməlidir. Xüsusən də hipotiroz xəstələri, yəni qalxında bənzər tənbəl işləməsi də əl və ayaqda uyuşmaya qədər gətirib çıxarda bilər. Təkrarlanan bilək hərəkətləri illər ərzində sinirlərin keçdiyi bağların qalınlaşmasına və ya kanalda təzyiqin artmasına səbəb olur. Adətən gecələr yüngül uyuşma ilə başlayan şikayətlər kiçik barmaqdan başqa digər barmaqların da uyuşması ilə davam edir. Daha sonra bu uyuşma hissi insanı yuxudan oyatmaq üçün güclənir. Dirsəkdə sinir sıxılması daha çox dirsəyini stol üzərində qoyaraq işləyən insanlarda olur. Müalicə edilməsə zəiflik və əzələ zəifliyi baş verə bilər. Həkimin sözlərinə görə müraciət edən pasientlərin ilk növbədə həyat rejiminə baxmaq lazımdır. Çox vaxt onlarda vitamin çatışmazlığı, arteriya xəstəlikləri kimi bir çox xəstəliklər olur. Əl keyməsinə adətən karpal tunel sindromu adlanan sinir sıxılmasının da səbəb olduğu bildirilir. Xəstə gəldiyində əgər həqiqətən də xəstədə öncə nevroloji düşünürsə biz, bunun müalicəsi birbaşa və yaxud da psixoloji düşünürsə, psixoloq nəzarətində xəstə seanslarla bəzən aradan qaldır və yaxud da həyat rejimi normallaşdırmaq. Yox, xəstədə analizlərdə patologiya çıxdı, D vitamin çatışmazlığı var, D vitamin yerinə qoyacaq. Dəmir çatışmazlığı var, dəmir yerinə qoyacağıq, şəkərli diabeti var, şəkəri normallaşdırıb neyropatiyası üçün xüsusi müalicələr qruplar təyin edəcəyik. Dediyimiz kimi, bu zaman isə əksik olan yerinə qoymaq və yaxud da səbəb olan vəziyyəti aradan qaldırmaq bizim müalicə sularımızın başına gəlir. Qeyd edək ki, həm ağrı, həm də keyləşmənin olması metabolizm, oynaq xəstəlikləri, peşə, sənətlə bağlı zərərli vərdişlərdən də ola bilər. Bundan əlavə spirtli içki qəbul edənlərdə müəyyən dövrdən sonra periferik sinir pozulmaları başlayır. Şahnur Qasımova, STV Xəbər.
Kosmetika düzgün olmayan və ya həddindən artıq istifadə edildikdə insan orqanizmində bir sıra potensial mənfi təsirlərə səbəb ola bilər. Kosmetikadan məsuliyyətlə istifadə etmək və potensial risklərdən xəbərdar olmaq çox vacibdir. Dərinin qıcıqlanması və allergiyası kosmetikada dərinin qıcıqlanması, qızartı, qaşınma və ya allergik reaksiyalara səbəb ola bilən maddələr ola bilər. Ümumi günahkarlara ətirlər, konservantlar və müəyyən boyalar daxildir. Həssas tərsi olan insanlar bu reaksiyalara daha çox meyillidirlər. Bəzi kosmetik vasitələr, xüsusilə də tonal krem və nəmləndirici kimi ağır və ya yağlı məhsullar məsamələri bağlaya və sızanaqların yaranmasına səbəb ola bilər. Qeyri-komedogen və ya yağsız məhsulların bu problemə səbəb olma ehtimalı isə azdır. Müəyyən kosmetik vasitələrin uzun müddət və ya təkrar məruz qalması, kontakt dermatitə, qızartı, qaşınma və bəzən qabarcıqlarla səciyyələnən dəri xəstəliyi ilə nəticələnə bilər. Bu, allergik reaksiya və ya xüsusi maddələrə həssaslığın nəticəsidir. Göz qıcıqlanması, tuş, göz layneri və göz kölgələri kimi göz kosmetikasının çirklənməsi və ya insanların ingredientlərə həssas olaraq göz qıcıqlanmasının, qızartının, hətta infeksiyaların səbəbindən baş verir. Saç və baş dərisi problemləri isə daha çox şampunlar, kondisionerlər və saç boyaları kimi məhsullarla baş dərisinin qıcıqlanması nəticəsində əmələ gəlir. Saç spreyləri və gellərin həddindən artıq istifadə edilməsi saçın zədələnməsinə və qırılmasına gətirib çıxarır. Dırnaq boyasının və dırnaq məhsullarının tərkibində güclü kimyəvi maddələr varsa və ya tez-tez çəkilib çıxarılırsa, dırnaqlara zərər verə bilir. Akril dırnaqlar kimi dırnaq gücləndiricilərin həddindən artıq istifadəsi təbii dırnaqları da zədələyib zəiflədir. Zərərli kimyəvi maddələrin inqalyasiyası, bəzi kosmetik məhsulların, xüsusilə də aerozol spreyləri, tənəffüs eləyə bilən hava hissəcikləri buraxır və müəyyən kosmetik maddələrin və ya yanacaqların tənəffüs edilməsi tənəffüs sisteminə potensial olaraq zərər verir. Alkoqol və ya sərt aşındırıcılar kimi müəyyən ingredientləri olan kosmetik vasitələrin həddindən artıq və ya uzun müddət istifadəsi dərinin qocalmasını sürətləndirir ki, bu da vaxtından əvvəl qırışların və incə xətlərin yaranmasına səbəb olur. Bəzi kosmetik vasitələrin tərkibində hormonal sistemə müdaxilə edə bilən və sağlamlıq üçün potensial təsirlərə malik olan parabenlər və ftalatlar kimi endokrin sistemi pozan kimyəvi maddələr var. Hər hansı bir mənfi reaksiya ilə qarşılaşsanız və ya kosmetik məhsulun təhlükəsizliyi ilə bağlı narahatlığınız varsa, dermatoloq və ya səhiyyə işçisi ilə məsləhətləşə bilərsiniz. Fərid Yusif, STB Xəbər. Payızın gəlişi ilə yağış yağır, yarpaqlar tökülür, çox romantik bir abu hava yaranır. Ancaq bu aylar həm də kif göbələklərinin çoxaldığı dövrdür. Allergik rinit və asma xəstələri üçün payız ayları burun axması, asqırma, gözlərdə qızartı və qaşınma, təngi nəfəslik, öskürək, yuxusuz gecələr daha sonra gün ərzində davam edən yorğunluqla yadda qalır. Bitkilərin yağışla çürüməsi və sonradan kiflərin havaya yayılması payızda allergik şikayətlərin artmasının ən mühüm səbəbləri sırasındadır. Unutmaq olmaz ki, ev tozuna qarşı allergiya payız aylarında şikayətlərin artmasına səbəb ola bilər. Havada rütubət artdıqca və ev tozu artdıqca şikayətlər də artır. Bu aylarda ev tozuna allergiyası olanlar dərmanlardan daha müntəzəm istifadə etməli və ehtiyat tədbirlərini artırmalıdırlar. Bundan əlavə xüsusilə polen allergiyası olan banan, qovun, balqabaq kimi qidalara qarşı həssaslıq, ağızda qaşınma, bədəndə qızartı və şişkinlik kimi şikayətlər ola bilər. Allergik xəstəliklərdən olan xəstəlik olaraq payızdan başlayaraq və qış aylarında da tez-tez rast gəlinə bilər. Bundan əlavə, biz bilirik ki, payız fəslində yağış çox yağır, havalar soyuyur, nəmişlik çoxalır və bunun nəticəsində maya göbələklərinin də sayı artır. Əsasən, alternaria-alternata dediyimiz göbələkdir. Onlar mikroskopik göbələklərdir. Gözlə görmək mümkün deyil, amma sonra Aspergillus deyilən göbələk var, Aspergillus niger, Aspergillus fumigatus. Bax, bu göbələklər bizim burnumuzun silikli qişasında allergik proses yaradaraq, allergik rinitin simptomlarının yaranmasına səbəb olur. Həkimin sözlərinə görə, payızda baş verən allergik rinitin diaqnozu üçün bəzi testlər aparılır. Bu testlərdən ən əhəmiyyətlisi allergiya dəri testidir. Bəzən dəri testi edilə bilməyən xəstələrdə qan allergiyası testləri edilə bilər. Bununla belə, dəri testləri daha dəqiq nəticə verir. Allergik rinitin ağırlaşması bronxial astmadır. Bu demək deyil ki, hər allergik riniti olan xəstə bronxial astma xəstəliyi ilə xəstələnəcək. Amma adətən əgər məsəl üçün allerginin konsentrasiyası çox yüksəkdirsə havada, o zaman pristup şəkilli öskürək,
boğulma hissləri, döş qəfəsində darlıq, aşağı tənəffüs yollarında darlıq yaranır, xırıltılı, xışlı tənəffüs yarana bilər. Bax, bunu ağırlıq kimi biz nümunə göstərə bilərik. Qeyd edək ki, allergiya testləri hər yaşda edilə bilsə də, allergik rinit diaqnozu adətən 2-3 yaşdan sonra qoyula bilər. Allergiya testi üçün dəri prick testinə ən çox üstünlük verilir. Bəzən dəri testi edilə bilməyən xəstələrdə qan allergiyası testləri edilə bilər. Bununla belə, dəri testləri daha dəqiq nəticələr verir. Allergiya testinə əlavə olaraq allergik asma şübhəsi hallarında tənəffüs funksiyası testləri tələb oluna bilər. Nəzərinizə çatdıraq ki, allergenlərdən qorunmaq və qarşısının alınması, dərman müalicəsi, allergiya peyvəndi və tamamlayıcı müalicə adımları etibarlıdır. Payızda xüsusilə kif və ev tozunun artması ilə əlaqədar ev tozundan qorunmaq çox vacibdir. Fərid Yusif, Səbuhi Mustafayev, STV Xəbər.